Salam avtosfer izləyiciləri, bugün yol hərəkəti təhlükəsizliyi ilə bağlı maraqlı bir müzakirələrimiz olacaq və qonağımız Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi, polis polkovnik leytenantı Rövşən Tağıyevdir. Rövşən bəy, sizi studiyamızda salamlayırıq, xoş gəlmişsiniz və bugün çox təəssüflər olsun ki, ağır bir mövzuya toxunuruq, piyada vurma hadisələri, hansı ki son vaxtlar bizi narahat edir, say artımı var və əsasən də piyadaların məsuliyyətsiz davranışlarına şahid oluruq və bu qəzaların keçidlərin yaxınlığında baş verməsi isə bizi daha çox narahat edir. Salam, hər vaxtınız xeyir, hörmətli müəllim. Bəli, doğru qeyd edirsiniz ki, təəssüflər olsun ki, son zamanlar piyada vurma ilə bağlı hadisələrin sayında müəyyən qədər artım var. İcazə verirsə, gəlin ilk olaraq 11 ayın statistikasına baxaq və burada piyada vurma ilə bağlı hadisələri biz şərh edək. Daha sonra da biz müəyyən görüntülər gətirmişik ki, o görüntülər əsasında müəyyən müzakirələr keçirdi və insanlar da bu görüntüləri görsünlər və haradasa burada olan səhvlərdən bir növ dərs çıxarsınlar və o səhvləri təkrarlamasınlar. Cari ildə Respublika yollarında ölüm və xəsarətlə nəticələnən ümumilikdə 1502 yol nəqliyyat hadisəsi baş vermişdir ki, nəticədə təəssüf olsun ki, 776 nəfər dünyasını dəyişmiş, 1293 nəfər isə müxtəlif dərəcəli bədən xəsarəti almışdır. Ötən ildə müqayisədə həm yol nəqliyyat hadisələrinin sayında, həm xəsarət alanların sayında müəyyən qədər azalma müşahidə edilsə də təəssüf olsun ki, ölüm hallarında müəyyən artım müşahidə olunur. Bunun da səbəbi odur ki, baxın, bizdə Respublikada ümumi yol nəqliyyat hadisələrinin 40%-nə yaxını, 39.5%-i, paytaxt ərazisində də 60%-ə yaxını məhz piyada vurmadır. Yəni, piyada vurma ilə bağlı hadisələrdə də siz də yaxşı bilirsiniz ki, ən yaxşı halda ağır xəsarət olur. Çünki bir neçə tonluq bir nəqliyyat vasitəsi insana dəyir və burada demək olar ki, 80% ehtimal ölüm halları çox olur. Ona görə də baxın, bizim statistikada ölüm halları çoxdur, çünki bizdə piyada vurma ilə bağlı hadisələr çoxdur. Əgər biz piyada vurma ilə bağlı hadisələrin sayında azalmanı istədiyimiz nəticəyə gətirib çıxartsaq, onda bəlkə də Azərbaycan Avropa ölkələri sırasında ən az yol nəqliyyat hadisəsi olan, ən az ölüm olan ölkələr sırasına qoşular. Ancaq təəssüf olsun ki, bugün üçün biz buna nail ola bilmirik. Onda müxtəlif səbəbləri var. İndi bu səbəblər barəsində də biz danışarıq ki, piyada məsuliyyətsizliyi var, sürücü məsuliyyətsizliyi var və əsasən də infrastrukturla bağlı olan problemlər var. Bununla bağlı biz mütəmadi danışırıq. Ancaq nəzərə almaq lazımdır ki, Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi mövcud şəraitdə təhlükəsizliyi qorumağa borcludur. Yəni, bəli, biz istəyərik ki, bizim yol infrastrukturumuz tam təhlükəsiz olsun. Bunu ən çox istəyən qurumlardan biri məhz bizik. Ancaq bir şey nəzərə alaq ki, mövcud şəraitdə də biz gözümüzü yumub gedib otura bilməliyik. Bununla bağlı maarifləndirmə işləri aparmalıyıq, bununla bağlı təndirat işləri aparmalıyıq və çəkindirmə vasitəsi olan təbii ki, cərmələmə. Heç bir qurum, xüsusən də biz cərmələmənin tərəfdarı deyilik, üstünlüyü veririk maarifləndirmə və təbliğat işlərinə. Ancaq bəzi sürücülər olur ki, onlar haradasa cərmələnmədən ancaq dərs çıxardırlar, təsir olsun ki. Yəni, onlar təbliğatda maarifləndirmədən dərs çıxarmırlar, ancaq cərmə olunandan sonra o ikinci dəfə o səhvi eləməməyi haradasa, belə deyək də, öz üzərinə götürür. Çox təəssüfləndirici bir rəqəmlərin biz şahid olduq. Məxsusi olaraq Rövşən bəyin də qeyd elədiyi kimi piyada vurma hadisələrinin çoxalması ümumi yol nəqliyyat hadisələri ilə bağlı bizim vəziyyətimizi daha da ağırlaşdırır. Yəni, bu qədər piyada vurma hadisəsi olmasa, biz Avropada demək olar ki, yol hərəkət təhlükəsizliyi baxımından yaxşı sıralara ola bilərik. Təəssüflər olsun. İndi, yəni ki, bu sözdən, bu cümlədən sonra piyadalarımız da müəyyən nəticələr çıxaracaq. Bir statistikanda elə sizin verilişdə əsaslandırmaq istəyirəm. Baxın, bu ilin 11 ay ərzində Respublika yollarında 26 az yaşlı piyada vurulması nəticəsində dünyasını dəyişir. Biz bu görüntülərə baxanda görürük ki, bu az yaşlılar valideynlərinin yanında dünyasını dəyişir. Mən onu sual vermək istəyirəm ki, əksəriyyəti yəqin ki, valideynlərinin yanında. Bəli, valideynlərinin yanında. Yəni, valideyn də haradasa belə deyək, diqqətsizliyi, məsuliyyətsizliyi və yaxud da ki, qayda pozması sonda baxın, 26 dənə az yaşlının dünyasını dəyişməyinə səbəb olur. Ona görə də həmin valideynlər də əlbəttə ki, öz övladlarını itiriblər və böyük bir peşmançılıq hissi keçirirlər. Ancaq bu, hər dəfə bunu qeyd edirik ki, sonraki peşmançılıqdır. Bu, sonraki peşmançılıq olmasın deyə biz vaxtında gəlin, əl-ələ verək, qaydalara riayət edək, ən azından piyada olaraq ilk növbədə öz təhlükəsizliyimizi qoruyaq.
Çünki ola bilsin o avtomobildə əyləşən sürücü bizim təhlükəsizliyimizi qorumayacaq. O əyləşib öz avtomobilində rahat hərəkət edir. Bəzən qayda da poza bilər. Ancaq biz piyada olaraq bir şey nəzər almalıyıq ki, sürücü bizi görməyə bilər və biz öz həyatımızı, öz təhlükəsizliyimizi, öz övladlarımızın təhlükəsizliyini qorumağa borcluyuq. Xüsusən də yollarda. Yəni bununla bağlı bütün valideynlərdən xahiş edirəm ki, uşaqları diqqətsiz qoymasınlar. Baxın, dünən biz bir görüntüyə baxırıq. Canlı yayında bir xanım övladını əvvəlcə götürür, dəmir məhəccərdən qoyur yolun ortasını, daha sonra da özü tullanıb keçir. Yaxşı, bu uşaq oradan nə nümunə götürəcək? Hər bir övlad öz valideynlərini özünə nümunə götürür. O fikirləşir ki, mənim valideynim bunu pozursa, bəli, deməli elə bu qayda pozun, bunu bu qaydanı pozmaq da lazımdır. Ancaq bu tamamilə səhv yanaşmadır. Ona görə də valideynlər də məsuliyyətli olmalıdırlar, bizim orta məktəblərdə müəllimlərimiz də məsuliyyətli olmalıdırlar. Universitetdə müəllimlərimiz də yenə baxmayaraq ki, onlar da artıq gənc təbəqədir. Ancaq onlara da yol hərəkəti qaydaları və onun təhlükəsi barədə müvafiq məlumatlar verilməlidir. Biz tək paytaxt ərazisində bu il 500-ə yaxın görüşümüz olubdur. Xüsusən də orta məktəblərdə bizim görüşümüz olubdur. Respublika yollarında bəli görüşlərimiz olub. Və bunlarda artıq biz az yaşından uşaqlara yol hərəkəti qaydalarını izah eləməyə çalışırıq ki, onlar bilsinlər və öz həyatlarını, öz təhlükəsizliyini qorusunlar. Ancaq hansısa bir valideynin, hansısa bir böyüyün səhvi nəticəsində, hansısa bir az yaşlı dünyasını dəyişirsə, bu çox ağır bir faciədir. Dövlət üçün ağırdır, cəmiyyət üçün ağırdır, bizim qorumuz üçün ağırdır. Məncə ömürlük bir mənəvi cəzadır bir valideyn üçün. Röşo mənim. Ümid edirəm, bu maarifləndirmə işləri müsbət nəticələr verəcək. Elə bizim indi izləyəcəyiniz və izləyicilərə təqdim edəcəyimiz bu görüntülər də maarifləndirmənin bir üsuludur. Çünki biz əyani vasitələrlə bu görüntüləri təqdim edib və öz şərhimizi verəcəyik. Bəli, bu görüntülər yeni, baş verən yol nəqliyyat hadisələrdir. Bəli, biz də izləyək, bizi izləyənlər də baxsınlar ki, baxın, xırda bir səhv görün necə bir ağır faciələrə səbəb olur. Baxın. Bu səbəb mənə elə gəlir ki, qadının qaçaraq keçidə daxil olmasıdır. Çox təəssüf və siz də qeyd elədiniz ki, avtomobilin sürücüsü piyadanı görməyə bilər və s. Amma bu artıq qanuna birbaşa zidd addım idi. Nədir burada addım? Piyadalardan tələb olunan vacib elementlərdən də biri odur ki, yolu qaçaraq keçmək olmaz. İstər bu piyada keçidi olsun, istər hansısa bir nöqtədə hətta qayda pozub keçiddən istifadə etmirsinizsə, yenə də qaçmaq təhlükəlidir. Siz qaçanda birinci maşının sürücüsü sizi görür və ani olaraq sizin vurmamaq üçün dayanır, amma solda hərəkət edən digər sürücü onu görmədi və qəza baş verdi. Baxın, buna sizin sözünüzə qüvvət bir məsələyə də aydınlıq gətirmək istəyirəm ki, burada doğru qeyd edirsiniz ki, piyada keçidini qaçaraq keçməməlidir. Bu, doğru qeyd edirsiniz ki, sürücülər arasında müəyyən çaşqınlıq yaradır. Bəzən biri görürsünüz ki, onun sağından manevr edir, ancaq solda olan nəqliyyat vasitəsi onu görmür, anidən piyadanı görən sürücü də çaşqınlıq yaşayır və bu hadisələr baş verir. Ancaq burada bir digər, haradasa mən deyərdim, qayda pozuntusu bilirsiniz nədən ibarətdir? Bizim sürücülərimizdə də məsuliyyətsizlik var. Hansı məsuliyyətsizlik? Görürsünüz ki, orada nişan var. Yol dizgilənməsi də normal qaydada görünürsə, yaxşı, biz piyada keçidlərinə yaxınlaşanda niyə sürətimizi azaltmayaq? Niyə gəldiyimiz sürətlə gedir? Doğru. Yəni, bilirsiniz, sürücü də hardasa öz məsuliyyətini dərk eləməlidir. Baxın, o videonun sonrakı prosesi var. Mən çox istəyərdim ki, onu da verərsiniz ki, baxın, o sürücü başını yerdən yerə vurur. Həmin o sürücü. Bu, bilirsiniz, nə deməkdir? Bir nəfər səhvinə görə dünyasını dəyişdi. İkinci bir nəfər isə yenə səhvinə görə. Səhv nəyə görə deyirəm? Yenə deyirəm, biz piyada keçidlərində laqeyd yanaşa bilmərik. Biz bəzən görürsünüz ki, piyada artıq daxil olub piyada zolağına gəlib sürətlə onun arxasından keçirik. Yaxşı, niyə? Bir balaca gözləyək də bu təhlükəsizliyini piyadaların da gözləyək. Yəni 30 saniyə gecikməklə inanın orada qlobal bir problem olur. Və sürücülər üçün də vacib bir məqamı qeyd edeyim. Piyada keçidlərinə yaxınlaşarkən mütləq və mütləq sağda və yaxud da solda dayanan nəqliyyat vasitəsinin bərabərinə çatıb siz də dayanmalısınız. Yəni, hər halda yolun hərəkət hissəsində o maşın boş-boşuna dayanmıyor. Görünür ki, qarşısında maniyə var. Siz də bu maniyəni vurmamaq üçün, bax, bu hadisədə gördüyünüz kimi, düzdür, burada bir qadın qaçaraq keçir, amma normal keçənləri də bəzən maşın vurur. Bəli, ona görə ki, siz o maşının bərabərinə çatıb qanunun tələbidir. Dayanıb, sağa-sola baxıb, sonra hərəkəti davam etdirməlisiniz. Tamamilə doğrudur. Bir başqa problem də avtobusların qabağından keçən piyadalar. Avtobusdan düşən kimi. Bəli.
Düşürlər avtobusdan, ön tərəfdən yolu keçməyə çalışırlar və bu zamanda təbii ki, sürücü gözləmir ki, avtobusun anidən qabağından piyada keçsin. Belə hadisələrimiz də onlarla yüzlərlədir. Ona görə də bu məsələdə də diqqətli olaq. Bilirsiniz, mənim olunub da dediyim kimi, biz yolu, yol sahəsini tam aydın görməliyik, avtomobil olmamaqdan tam əmin olmalıyıq. Çünki biz piyada olaraq özümüzü qorumalıyıq. O sürücü bizi qorumayacaq. Yəni, bizdə əminlik yaranmasın ki, ki sürücü məni görəcək, saxlayacaq. Bu fikri beynimizdən ataq. Sürücü ola bilsin, yenə deyirəm, hansısa bir xəstəlik səbəbindən heç görməsin, nasaz ola bilər, olsun sükan arxasında və yaxud da ki, avtomobilin əyləzində müəyyən problemlər yaransa. Ona görə də bütün bunları biz nəzərə almalıq piyada olaraq. Daha bir görüntüyə baxırıq. Bu London taksisi avtomobili geriyə hərəkət etdirir. Röşəm, mən belə başa düşdüm ki, bu stop xətti keçib və cərimə olunmamaq üçün geriyə manevr edir. Bəli, doğrudur. Yəqin ki, bu düz getmək istəmir, sola dönmə əməliyyatı eləmək istəyir və artıq bir balaca yolu keçəndən sonra belə hallar təsir olsun ki, bəzi sürücülərdə biz tez-tez rast gəlirik ki, istiqaməti qabaqcadan, bəli, müəyyən eləyə bilmir, səhv girir və yolun ortasında anidən geriyə, fikrin dəyişir. Bəli, geriyə verərək yenidən dönmə əməliyyatı həyata keçirmək istəyir və bu halda da ətrafa baxın, görürsünüz, diqqətsiz olması, məsuliyyətsiz olması və qayda pozması sonda bir insanın vurulmasına səbəb olur. Yəni, şükür ki, aşağı sürət oldu, amma hər bir halda bu da bir hadisədir və qeydiyyata alınır. Bəli. Daha bir görüntü İçərşəhər metrostansiyasının qabağıdır. Bəli, orada baxın, yeraltı keçid də var. Keçid var. Çox təəssüflər olsun ki, bax, biz verilişdə də qeyd elədik ki, keçidin yaxınlığında insanlara maşın vurur bir çox hallarda. Bu da onlardan biri. Və bir neçə nəfərdir yolu keçən. Bəli, qaçaraq yenə də yolu keçməyə çalışırlar. Bilirsiniz, orada siz də bunu bir çox efirlərdə səsləndirmişsiniz ki, bugün üçün yeraltı, yerüstü piyada keçidlərinin bütün piyadalar üçün əl çatan olması məsələsini hər dəfə müzakirə edirik. Ancaq, baxın, o yolu keçənlər qaçaraq onu keçirsə, deməli, bunların fiziki imkanı var ki, düşüb yeraltı keçiddən də istifadə edəmişsiniz. Amma Röşən bəy, burada bir məqamı mən qeyd edəcəm. Bax, hadisənin baş verdiyi yer avtobus dayanacağıdır. Bəli. İnsanlarımız da belə bir pis vərdişə öyrəşiblər ki, dayanacaq haradadırsa, mən elə yolu oradan keçim. Amma bu da bir pis nümunədir. Çünki dayanacağın içərisində siz avtobus gözləyəndə avtobus gəlir, zebranın üzərində təsəvvür edin, avtobusu saxlayır. Yəni siz hərəkəti başa çatdıra bilmirsiniz. Ona görə o da düzgün yanaşma deyil. Bu Mətbuat prospektində baş vermiş bir hadisədir. Baxın, qayda pozuntusuna fikir verirsiniz, necə bir manevr edir sürücü və Bakı Dövlət Universiteti tərəfdən Bəxtiyar Vahabzadə küçəsindən gələn sürücülərə güya yol verərkən bəli, burada piyadanın piyadanı vurdu. Prius sürücüsüdür, hə? Bəli, bəli, Prius sürücüsüdür. Və bu videonu yaxşı olarkən mədəmə sona qədər biz göstərək ki, və bu video ilə bağlı müəyyən yaş məhdudiyyəti də qoyaq. Bəzən biz bunları tam formada vermirik. Ancaq bunları tam formada vermək lazım ki, insanlar görsünlər. Bax, onun yaşadığı o peşmançılıq hissini də görsünlər. Başını gözünə döyür. Bəli. Ancaq niyə? Sən niyə gedib orada qayda pozursan? Hələ üstəlik işıqforun qırmızısında da hərəkət edib, yolun ortasında durur, yolun ortasında geriyə manevr edir. Hələ üstəlik, bilirsiniz, onun, indi mən sizə bir səhv nöqtə də deyil, o. Oradan geriyə dönmə manevri nəşriyyatın qarşısındadır. O təxminən 500 metr məsafə olmaz. Maksimum. İnanın olmaz. Yəni, 500 metr yolu qət etmək hara, bax, bu hadisəyə görə cəza almaq hara. Bəli. Bunun hətta mənəvi cəzasını da deyəcəyik. Burada sürətli yoldur. Sürətli yoldur, bəli. Aeroport, qara geyimli bir adam. Bəli, aeroport yoludur. Baxın, yenə də qaçaraq yola daxil olur. Və inanın, mən bu görüntülərə baxanda bilirsiniz... Mən sürücünü qınamıram. Sürücü yazıq, neynəsin o sürətdə qarşısına qaranlıq bir süliyyət kimi çıxır qarşısına. Qaçaraq çıxmaq biraz düzgün deyil. Biz bu fikri tamamilə qoyaq bir qırağa. Qaçaraq, qara geyimdə biz yola çıxırıqsa, inanın, sürücünün bizi görmə məsafəsi maksimum, keçən efirdə səsləndirdik ki, 30 metr maksimum olur ki, o bizi artıq görür. Və sonda da, baxın, belə hadisələr baş verir. Yenə də, baxın, burdan moped ya motosiklet sürücüsü gəlir. Avtomobil bir yana, adamın şüurlu şəkildə qaçıb özünü mopedə çırpması deyərdim mən buna. Bu, piyada vurma deyil, piyadanın mopedi vurması kimi. Mən qəbul eləyərdim, Röşən mən, bəlkə də siz də razılaşırsınız. Çünki adam özü qaçaraq gedib özünü ona çıxır. Bəli, bilirsiniz burada problemli məqam nədir? Piyada hər an düşünür ki, sürücü yəqin ki bunu görür. Aynen. Yəqin ki görür anlayışına görə, baxın bu qəzalar baş verir.
Ancaq piyadalar əmin olsunlar ki, yəni tam əminliklə deyirəm, bu qəzalarına da tam aydın olur ki, sürücülər onları tam olaraq görə bilmirlər. Sürücü də insan... Və görüb informasiyanı beynə ötürmək bəli. Üçün, əylət sistemindən istifadə eləmək üçün bir neçə saniyə vaxt tələb olunur. Bu, fiziklərində, bu alimlərin də hesabladığı bir düsturdur ki, insanın yəni səni görən kimi qərar vermə imkanı və dərhal tədbir görmə imkanı bir neçə saniyə vaxt alır. Bu səni gördü, göz informasiyanı oturur beynə, beyin artıq qərar qəbul edir ki, tormozlama lazımdır. Hansı addım atmaq lazımdır. Bu da yəni belə deyək də, elə sizin düşündüyünüz qədər asan bir məsələ deyil. Ona görə bugünkü mövzumuzun elə əsas mahiyyəti düşünürəm ki, qaçaraq yolu keçən piyadaların yaratdığı fəsadlar oldu. Tam doğrudur. Hər bir halda bir mesajınız olacaq bunun. Bəli, bir fikri ümumi yol hərəkəti iştirakçıları qəbul etsinlər ki, biz bu qəzalarda nə piyadaları günahkar çıxartma tərəfdarı deyilik, nə sürücüləri. Başa düşürük, yolda bunu hər dəfə də qeyd edirik ki, ola bilsin, infrastruktur hər bir piyada üçün açıqdan deyil, biz bunu da qəbul edirik. Ancaq biz də baş dövlət yol polisi qarəsi olaraq yollarda təhlükəsizlik təmin eləməyə borçluyuq. Bu bizim bir növ xidməti vəzifəmizdir. Ona görə də mövcud şəraitdə biz var gücümüzlə çalışırıq ki, bu qəzalar baş verməsin. Qəzaların baş verməməsi üçün biz nələr edirik? İlk növbədə təbliğat işi. İnanın, bu sahədə yəni, bir çox tədbirlərimizdə siz özünüz iştirak edirsiniz. Görürsünüz ki, piyadalarla cərimələmədən daha çox biz təbliğat işi aparırıq ki, bəli, başa düşürük, ola bilsin sizin fiziki imkanınız əl vermir ki, siz oradan yeraltı, yerüstü piyada keçidindən istifadə edirsiniz. Ancaq ən azından yolu elə formada keçin ki, bu sizin üçün və digər sürücülər üçün təhlükəsiz olsun. Baxın, göz əhatəsində hər hansı bir piyada zolağı yoxdursa, ən azından yaxınlaşın yol ayrıcına və yol ayrıcına yolu keçməyə çalışın. Və yaxud da ki, işıqlandırılmamış... Ya qanunda da icazə verir ki, yəni səki xətti boyunca bəli. Sağa-sola gözləmək şərti ilə hərəkət edə bilər. Amma mən bilmirəm, indi şəraitdəndir ya tələskənlikdəndir. Bir çox hallarda, reydlərdə siz də görürsünüz, yəni ən azından bu görüntülərinə baxırsınız. Saxlanılan piyadaların 90% deyib tələsir. Bəli, bu sürücülərdə sanki ölümə tələsirmiş kimidir. Yüksək sürətlə idarə edilən sürücülər də bu bəhanə altında gizlənirlər ki, tələsirəm. Piyadalarda da ola bilər mi? Həm piyadaların çoxu ilə həm də sürücüdür. Oradan vərdiş. Bilirsiniz, hər bir piyada sürücü olmaya bilər, ancaq hər bir sürücü piyadadır. Ona görə də sürücülər piyadaları bir növdə müdafiəsiz yol hərəkəti iştirakçılarını daha çox anlamalıdırlar. Çünki bir ailədə bir nəfər sürücü olur və yaxud da iki nəfər sürücü olur. Ailənin digər fərdləri piyadadır. Ona görə də biz piyadanı düşünmək o deməkdir ki, biz ailə fərdlərimizi düşünürük, biz yaxınlarımızı, doğmalarımızı düşünürük. Ona görə yollarda qarşılıqlı anlayışı biz artıq formalaşdırmalıyıq. Yəni, yol mədəniyyətini biz artıq formalaşdırmalıyıq. Bizim yol mədəniyyətini tez bir zamanda formalaşdırmamamız, baxın, bu qəzaların yenə də sayında artma səbəb olacaq. Ona görə də piyada və sürücü arasında qarşılıqlı anlayışı biz yaratmalıyıq, formalaşdırmalıyıq. Yağış yağır, mən indi gələndə də müşahidə elədim. Baxın, su göl məcəsinin yanından gəlib piyadalar elə keçirlər ki, bütün o səkilərdə olan piyadalar islamlıdır. Yaxşı, buna insan, yenə deyirəm, necə bunu qəbul edirsiniz ki, onlar gedəcəklərin ünvana o formada geçsinlər, bəlkə də işə gedirlər. Bizim səkilərimiz də bir o qədər geniş deyil ki, səkinin bir küncü ilə hərəkət eləsin piyada. Bizdə şəhər mərkəzində olan səkilər həddindən artıq ensizdir. Bəs piyada məcburdur ki, o ensiz səki ilə hərəkət eləsin. Yolun qırağında da hətta qarşı-qarşıya gələndə biri səkidən aşağı düşmək zorunda qalır. Bəli, təəssüf olsun ki, belə hallar da var və yaxud da ki, işıq dirəyi olur, o məcbur olur yolun hərəkət hissəsinə çıxsın və yaxud da ki, səki gəlir bir nöqtədə bitir, piyada məcburdur ki, yolun hərəkət hissəsinə çıxsın. Və xüsusən də uşaqlı piyadalarımız var ki, baxın, bu onlar üçün daha böyük təhlükələr yaradır. Ona görə də indi mövcud şərait budursa, biz mövcud şəraitdə özümüz öz təhlükəsizliyimizi qorumalıyıq. Davranmağa borçluyuq. Borçluyuq ki, öz təhlükəsizliyimizi qoruyuq. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Çox aktual bir mövzuya toxunduq və tamaşaçıların da diqqətinə çatdırıram. Biz bugün Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi, polis polkovnik leytenantı Rövşən Tağıyevlə birlikdə piyada vurma hadisələri ilə bağlı danışdıq və real görüntüləri göstərdik. Növbəti buraxılışlarda görüşənədək.